Palı arıçılar may balının süzümünə hazırlaşırlar. Hazırda isə arı təsərrüfatlarında son yaz qulluq işləri görülür. Son vaxtlar havaların qeyri-sabit keçməsi arıların nektar toplamasına mənfi təsir etsə də, arıçılar mövsümün uğurlu olacağına əmindilər. Çünki bugünkü nəzarətimiz də onu sübut edir ki, arıların xızan qoyma prosesi və çöldən nektar güləm gətirmə prosesləri qənaət bəxşdir. Elşad Mirzəyev 20 ildə arıçılıqla məşğuldur. 40 yeşikdən çox arı ailəsi saxlayır. Əvvəlki illərdə hər arı ailəsindən 10-15 kilogram bal götürüb. Bu mövsüm isə məhsuldarlığı 20 kilograma çatdırmaq niyyətindədir. Hədəfi həm də əldə etdiyi məhsulu xarici bazara çıxarmaqdır. Bəs görəsən, ixtisasca riyaziyyat müəllimini bu sahəyə bağlayan nədir? Özündən eşidək. Arılar çox dəqiq canlılardır. Öz aralarında müəyyən qanunlara tabi olan varlıqlardır. Və mən bir riyaziyyat müəllimi olaraq arıların bu qayda qanuna tabi olmaları diqqətimi çox cəlb elədi və arıçılıqla da məşğul olmağa başladım. Bax, gördüyümüz bu şanda arıların doğduğu qovuçuqlar düzgün altıbucaqlı həndəsi fiqur şəklindədir. Arıçılar bildirir ki, hava şəraiti əlverişli olarsa, yəni yağış, bulud, külək olmasa, qısa müddət ərzində arıxanalarda hər bir pətək kifayət qədər nektar və çiçək tozu ilə təmin olunacaq və beləliklə tam vaxtında may ayından bal süzümü həyata keçiriləcək. O vaxta qədər isə bəzi mövsümü qulluq işləri təxirə salınmadan davam etdirilməlidir. Bu şirədir, deməli, şəkər şərbəti, bal qatılmış. Və buna biz yovşan ekstratı qatmışıq, KAS 81 deyilir elmə ədəbiyyatda. 1 litrə 35 qram hesabı ilə və bu yaz və payız devrində arılarımıza verilir yem məqsədi ilə. Ümumilikdə Axstafa rayonunda 350-dən artıq arıçı və 7000-ə yaxın arı ailəsi var. Ötən mövsüm arıçılıq təsərrüfatlarında 70 tondan çox bal istehsal olunub. Əntiqə Fərəcova, Alməmməd Nəbiyev, Xəbərlər.